Ölkəmizin müstəqilliyi təhlükə altındadırmı? Belə ki, Rusiya gömrük sazişinin imzalanması ilə bağlı Azərbaycan hakimiyyətinə xeyli vaxtdır ki, israrla təkid edir. Bütün təzyiq və israrlara baxmayaraq, bugünə qədər Azərbaycan hökuməti həmin sazişi imzalamayıb. Seçki ərəfəsində rəsmi Moskvanın Azərbaycan hökumətinə qarşı siyasi təzyiqlərinin artırmasına və Milli Şuranın yaradılmasına rəğmən, politoloqların nəzərinə görə rəsmi Bakının seçkidən əvvəl Kremli proseslərdən kənarda saxlamaq üçün sözü gedən sazişi imza atacağı ehtimal olunur. Bəs Azərbaycan belə addım atsa, bunun siyasi proseslərə təsiri necə olacaq? Politoloq Hikmət Hacızadə məsələ ilə bağlı internet portallardan birinə verdiyi açıqlamasında bildirib ki, gömrük sazişinin imzalanması Azərbaycanın müstəqilliyinə bir zərbədir. O hesab edir ki, bununla ölkəmizin müstəqilliyi itmiş olacaq. Sazişdən sonra Azərbaycan sərhədləri Rusiyanın qayda qanunu ilə işləyəcək. Eyni halda Azərbaycana gəlmək istəyən şirkətlərin, firmaların hamısı və neft kontraktları Rusiyanın əlində olacaq. Sazişlə bağlı kifayət qədər bu tip təhlükəli işlər var. Bundan başqa Hikmət Hacızadə Milli Şuranın yaradılmasını dəstəklədiyini və ölkə müxalifətinin birləşdiyi münasibəti ilə çox şad olduğunu bildirib. Fidan Əlhəydər, Vizyon TV.